Баш спонсор Фемина Хәздәри галереясы. Хисуси спонсор Той Макмәсуллары. Спонсорлар Патрон Тумлары. Блейслен Дәйләнҗә мәркәзе. Арбекан ала бах вахтыды. Сәргәлле фирдә там вахтыды. Арбекан ала бах вахтыды. Сәргәлле фирдә там вахтыды. Бәле, там вахтыда ахшамыгыз хәйр булсын. Мараклы гонакларым бар. Бүген сездән эшем юк. Bugün sizde işim yoktu. Çünkü yakışısız yok. Komünitede görürüm ki Hayaz Məlim mahnı çok klarnet basından danışırlar. Sendeki bu kadın mahnı, möcüze kadın. Tüm satsal mövgeyi yazdım. Ben işte bir tane video çektim. Benim möcüze kadınım, benim anamdı. Herkes şimdi götürüp dillere destan edip. Doğrudan da herkesin öz möcüzesi var evinde. O da onun anası. Ellerinden öpürüm anaların. Sizi çok severim. Pürengi çay koyduğunuz ilk konağımı davet edirəm. Mina Hüseyin gelir. Çok sevdiğim bir ifaçı. Gel gündüzde gece olalım. Gel gökyüzünde yıldız olalım. Seninle mutlu yarılara koşalım. Gel beraber mesul olalım. Gel gündüzde gece olalım. Gel gökyüzünde yıldız olalım. Seninle mutlu yarılara koşalım. Gel beraber mesul olalım. Bir söz diyeyim de sana. Buyurun. Ama minne peyfir dolmuşu. Başka kanallarda da burada da. Senin şirinliğine doyamam. Ben de sana doyamam. Nasıl? Yeni de projem var. Hazırlayacağım. Hal-hazırda aranjmandadır. Bir mahnım var. Sev. Evvel onu şeyle okumuştu. Yani ki yazıza düşer. Sev yüreğin tutunca. Çok yaraşar sana. Çok sağ olun. Allah çok yaraşar sana. Yeah. O mahnını okumuşum. İnşallah klip istiyorum. Nöbeti mahnı aranjmandadır. Mahnı hazırdı mı o? Mahnı hazırdı. Okuyacağız mı bugün? Bəli, istəyirəm oxumaq. Sonradakı klipin ekskluzivi harda olmalıdır? Təbii ki, sizin verilişdə. Ah, belə, buyur əyləş. Növbədə olan qonağımı dəvət edəcəm. Çox maraqlı bir insandı. Bilmirəm, telemekanda olub Azərbaycanda olmayıb. Ümumiyyətlə, onu bu yaxınlardan tanıdım. Amma deyərdim ki, peşəm rejissor olduğu üçün mən çox şadım ki, Azərbaycanın elə gəncləri var. Və düşünürəm ki, kino rejissorlar, serial rejissorları, ümumiyyətlə kino ilə ilgilənən insanlar ekrana yaxın oturun, maraqlı söhbətlər olacaq. Fuar gəlir. Aşıqsan, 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 sən aşıqsan, arkadaş, aşıqsan, aşıqsan, aşıqsan. Sen aşıksın arkadaş. Aşığı bu tarafa derim. Hoş gelmişsin. Hoş geldik. Maraqlı söhbətler olacak. İnşallah. Efir öncesi yazdığı elə günə koymuşam ki, nəyə geldim ki bura? Məndən eyni büçdəndi və eyni sənət yangısı var içində. Amma bilmir ki, bəzi çabalar boşunadır. Sadəcə düzgün istiqamət və mən düşünürəm ki, belə gənclər olsa, Azərbaycan kinosu çox öndə olar. Əlbəttə. Çox danışırsan az. Kino sahəsində kifayət qədər danışa bilərəm. Onu da eləş, eləş hərdə. İzən o divanda eləş. İndi isə ən sevdiyim oğlan ifaçısı gəlir gənclərin arasında Elvin Babazadə. Yetər gözəlim, yetər, 2-2-4 edər. Burak yakamı, burak, anam beni dələlər. Yetər gözəlim, yetər, 2-2-4 edər. Burak yakamı, burak, anam beni dələlər. Bir ne tane dörd ediyor onu bilmir ha? 2-2-4 dedim. Ama biz bir de dörd edebiliriz bence. Onu bilmiyorum ama bilirim ki istesin onu deneyebilirim. Yeniliğim var. Var. Teze klipim var. Var. Çok üzül istedim ki geç bildim başrolu elden kaçırdım. Aslında böyle. Aslında başrolda Roza Hanım olmalıydı. Sadece Roza Hanım'ın çekilişlerine göre bu baş tutmadı. Demek ki kısmette daha başka bir... Sözleştik, bedleştik. Böyle bir yeni proje çizdim kulis arkasında. Mina Hüseyin'le Elvin'in lirik bir düetinde baş kahramanı tanınmış bir aksiyonla canlandıracağım sizin için. Wow. Siz gençliği oynarsınız, biz de o adamdan kocalığı. Ben razı. Ama ben koca olmama razı oldum. Ben, gel, olay... ben razı değilim ama. Yok ama bir şey var, siz koca değilsiniz aklınızda. Şimdi ben söz dedim, sen de her dedin. De. Yani her dedin sardı. Her dedin sonra düşün. Gitti kanun falan. Yani dedin uca artık dedin. Hoş gelmişsin bir hoş daha. Hoş geldin. Seni elə... Belə deyim də, təqdim elədim ki, hamı maraqlı səbəb oldu. Görəsən, bu oğlan kimdir?
Ümumiyyətlə, bax, Elvin də artıq illər boyu tanıyıram, Minoşu da tanıyıram. Bilirəm ki, aktyorluq qabiliyyəti bunlarda çox güclüdür. Və əsl ifaçı, əsl sənətdə olan insan o 3 dəqiqə, 5 dəqiqə soundunda, anısında aktyorluq da hər bir şey təqdim eləməlidir. Bax, onda deyirəm ki, tutdu. Tutdu nəyə deyirsən? Sən mahnını 3-4 dəqiqədə yaşada bilirsənsə də, artıq bu professional olaraq səhnə performansı sayıla bilər. Amma performanslar da fərqlidir də. Yəni, böyük səhnə alanlarında nə maalesef ki, biz Azərbaycanlıyıq deyə. Yəni, Azərbaycanda toy səhnəsində performanslar fərqlidir, efir performansları fərqlidir. Amma sən indi bizdən bir əzirəli getmirsən. Biz Türkiyədən, Rusiyadan o yana keçməmişik. Sən Hollywooda kimi gəlib çıxmırsan, qaqaş. Maşallah. Bu nədirsə də, səni də tanıyan yoxdur. Səni də, belə deyim də, bizə bir zəng gəldi, bizim prodüserimiz Raminə zəng gəldi. Elə Fuadın özü zəng gəlib ki, Rızxamı belə işini istəyirəm, məni qonaq dəvət eləsin. İndi əlavə söhbətləri eləməyəcəm, çünki bizdə o söhbətlər ola bilməz. Yaradıcı insana hər zaman tam vaxtının qapısı açıqdır. ARB televiziyasının qapısı, pəncərəsi açıqdır. Çünki doğrudan da sənətə, sənətkarlara dəyər verir, sənətə qulluq eləyən insanlar bugün də buradadır. Niyə bu ekipdən səni saldım? Çünki bilirəm ki, bu ekipdən sənin sözünü mütaliyyən tutacaq. Bu gənclərdə bir ayağı İzraildir, bir ayağı Türkiyədə, orada, burada şualar təmsilləri rahat olacaq. Danış görün, bu yolculuğun haradan başladı? Bilirəm ki, Ukraynaya jurnalistika təsiri üçün getmişdin, amma qayıtın aktor. Bəli, ixtisasca jurnalistikanın tele fakültəsini bitirmişəm. Sonra açığı Ukrayna-Rusiya müharibəsi oldu deyə orada demək olar ki, rus dilin efirlərdən tam yığışdırdılar, televiziyalardan. Yəni, o da mənim açığı Ukrayna dili bilmədiyim üçün mənə çox maneələr yaratdı. Və eyni zamanda məlum məsələdir ki, maddiyyat baxımından dünyada aktyorlar jurnalistlərdən daha çox qazanır. Aha. Yəni, misal üçün, biz orada ola bilirdi 2 gün, 3 günün çəkilişində bir jurnalistin ailə ilə işlədiyi məvacibi ala bilirdik. Bəli. Qaldı aktyorluğa, aktyorluq açığı sözünüzün qüvvəti bir çox Hollywood, Avropa, İngiltərə, Fransa, Almanya kimi hegemon dövlətlərlə işbirliyimiz olub. Açığı hal-hazırda əlimdə fakt yoxdur, yəni şəkil olaraq. Yəni, məlum məsələdir ki, dünyada çox ciddi çəkilişlər olanda onlar adətən telefonları, fotoaparatları alırlar, atırlar paketə, at familiyə yazırlar ki, yəni çəkilişlər olmaz. Yəni, amma mən Apple, Sky Sport kimi hegemon şirkətlərdə belə reklamda tipaj olaraq çəkilmişəm. Gəlin bir az monitorda verədim, slide kimi rəsmləri göstərək, tamaşaçıdan ilk dəqiqələrdə anlayış olsun ki, biz kimdən danışırıq və bu gəncin hansı bacarığından danışırıq. Bu hansı obrazdır? O birinci kino teatrlarda verilibdir. Qəhrəmanlar və qorxaqlar tam metrajlı filmdə orada terrorist rolundayım. Nazirlə şeyxi qaçırdırıq, sonra mən orada gülləliyirəm, efirdə tezliklə olmalıdır. YouTube-da baxa bilərlər, qəhrəmanlar və qorxaqlar. Bu hansı ölkənin filmidir? Hansı ölkənin? Almaniyanın. Almaniya. Alman rejissor Harald Franklinin işidir, belə deyək. Bu Zahar Berkut filmidir, Hollywood, Ukrayna layihəsidir. Bu film. Aha. Burada Mongol döyüşçü filmindəyəm. Orada gördüyünüz bütün geyimlər, saqqallar, saçlar hamısı o belə deyək də yapışdırmadır. Yəni qrimlə olan bir şeydir. Bu eynən burada gördüyünüz kimi döyüşçü rolundayam. O vaxt Ukrayna-Rusiya müharibəsindən sonra təbii ki, Ukrayna burada çox böyük filmlər çəkdi, yəni hansı ki dövlət dəstəyi ilə. Ümidvaram, Azərbaycan da buna cəhd eləyər, hansı ki yaxşı, keyfiyyətli material çatmaq üçün birgə, yəni hansı ki kinonun inkişaf etmiş ölkələrlə birlikdə birgə layihə işləyə bilərik. Eyni zamanda bu Ukraynanın, Ukraynada çəkilmiş İllovasiya tarixi adlı filmdən parçadır. Mən orada rus belə deyək də, Qafqazlı kimi döyüşürəm və orada gördüyünüz kimi yerdə uzanan lap qıraqdan bəri mənəm öldürülmüşəm. Səndirəm, gəşən görmüşsən. Gidim, hə? Gəşən görmüşsən. Hə. Xoşuma gəldi, belə gidim, seçilirsən ölü kimi. Gidim, gördüyünüz kimi orada
qandır və s. və ilaxır. Buradan şəkillər göndərmişəm. Burada biraz əvvəl mən sizə bəhs elədiyim qısa metrajlı filmdir. Şəxsi büdcə hesabına çəkilib, amma yaxşı satış olunub, yaxşı məvacib götürülüb. Mən orada aeroportda satıcıyam. Bu haranın filmidir, yəni Ukraynada olan? Ukraynandır, amma mən burada Türk obrazındayım. Türkiyədə aeroportda satıcı, bilet satıcısı rolunda. Bu komediyadır. Komediya Ərəb şeyxi rolunda. Biraz əvvəl mən Minna xanıma təklif elədiyim Ərəb şeyxi obrazı. Yəni, məndə başqa-başqa paltarlar da var. Bu. Bu haranın filmidir? Bu komediyadır, serialdır. Ukraynanın. Ukraynanındır. Bəli. Şey yox, maraqlıdır. İndi sən mənə deyin görüm. Nə zamandır plan... Yəni, çox deyə orada biz onu bizə gəlir, belə işimlə həyat edirik. Mən Sərxan bəyə göndərmişəm videoya. Əgər varsa, onu da versin. Efirdə işə zəhmət olmasa. Sırf bildiyiniz profesional işdir. Yəni, belə deyək də, 500 000 büdcə ilə tək reklam çəkilişidir. Hə, bu 500 000 reklam çarxının bir kadrıdır, hansı ki videonu göndərmişəm. Belə deyim, zaryatkadır, pindir, nə bilim, bataryakadır, bilmirəm nə deyirsiz deyin onu. Onun çarxıdır, adını demirəm reklam olar deyə. Bu nədir? Burada mən belə deyək, kriminal. Sən nə kriminal olmur axı? Sən başına alır bizə bu filmləri. Bir sən işə. İndi biz orada yaxşı gülləliklər. Ölməyin əyaladı, nəsə xoşuma gəl sən ölməyin. Yəqici tozanmışdın, qəşəngiydi. İndi bak, çox qəşən görürsün. Sonra Neandertal adam var, zəhmət olmasa efir rejissorumuz onu versin. Azərbaycanda o reklamı çox tez-tez görürəm. Neandertal adam, hansı ki bizdə sosial şəbəkələrdə adətən çox-çox bölüşülür. Yox, bu yox, zəhmət olmasa keçək, mən göndərmişəm Sərxan bəyə burada. Serialdır eyni zamanda. Siz biraz əvvəl ediyiniz o ucuz seriallardan da, amma biz tipaş kimi orada yaxşı bir nəvacib aladır. Bir əminə kevab keçdi bu vaxtında. Burada gəlir güya o restoranın yiyəsinin içi gəlir bizim saskaları yeməyə. Biz də ona saska ilə saska demə alergiyam, kibariyyədə sonra alergiyam qalır. Niyə? Hə, çünki kibariyyə kompliment olar demiş, yiyərəm səni sosis, saatlər də sağ ol yalnızlar ki, Roza Zərgəliyə saska dedi. Yəni, komik tərcümə yapmışlar. Amma sağ ol, neyiniyim ta? Kompliment də belə, bir mahnı alaq səndən. Sonra ilələn də qədər, sən də ürəyə mənim gündə qoçdur bunda bir gün. Ümumiyyətlə, mən bir şey deyim də, biz özümüz Azərbaycanın içində belə bir iş görmək üçün böyük bir əziyyətlər çəkirik. Amma Azərbaycan hüdudlarından kənar hansısa bir Azərbaycanlı, hansısa bir işlərdən aliyyətləri varsa, həqiqətən qürur vericidir və mən də oradan da çox xoş oldu və qürur duyduq bu kadrları izləyib, həqiqətən. Gözəl bir ifa alaq, davam edəcək, tərifləyəcəm sən, gözəlim. İfa eləyək, nə olur. Eləyək də. Buyur. Şeref ile yaşar, dostluktan
Yani bunu ben ciddiye alıyorum ha. Elimin. Bu oldu sadece üçüncü. Yo Roza Hanım. Bir de ama biraz dedim. Yo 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 yo. Çünkü siz geçen Veliç Turan'la evlendiniz. Ondan kabak Akber de. Ondan kabak Akber ne? Allah yönetmesin. Allah aklını kaybeder. Bir kardeş kesin özgür sallayıydı. Ben ne diyeyim size? Yani ben ağzı okuyup kardeş Akber, bana karşılarım rakip çıkmayın. Sevirem sen gel hele kız kaldın. Dirmanda okuyan mecmen bir aksa gelmiyle. Güzel ifade. Sen ne tanışırsan bak sen. Mehmet'le başa düşə bilmirəm. Roza xanım hər veriliş biriyle evlenir, ərə gedir. Ama aziz dostlar, Tural da çoxdan dostluq, Turalla da, Everest'le de. Ekber dostumuz, güzel sənətçimiz. Elinizi üzün de Roza xanımdan. Yani mənə rəqib olmayın bu mövzuda. Yani kurbanım size, yaş həddi. Roza xanım üzüyü qaytardı, əslində üzüyü qaytardı. Dedi ki, yox, bu gümüşdür, mən yani brilliant istəyirəm. Onun için mən ona xüsusi olarak brilliant zakaz edeyim. Gələn verilişdə. Yaş məhdudiyyəti düşürük aşağı. Görüm, uşaq parçasına gibi. Allah canım, yaş da yavaş yok. 43, sonra 30. Növbəti verişini verir, orta okul çocuğu. Sen hiç yaşın var? Mende 30 olacak. Ha, 30 olacak. Ha, Turaldım, bir yaş balacak sonra. Yani, gedə düşürük. Yaşın ne fərqi var ki? Tural bir dün oxu da. Turalım. Sen niye sesini çarpmasak? Alem kalsa seni benden almağa Hamıdan alaram götürürüm seni Alem kalsa seni benden almağa Hamıdan alaram götürürüm seni Geçsen de dünyanın sonuna kadar Gelerem arkanca ötürürüm seni Geçsen de dünyanın sonuna kadar Gelerem arkanca ötürürüm seni Alem kalsa seni benden almağa Yani görün bu neydi? Bu 30 yaş kategoriyası. Senin içe yaşıydı 33. He, sen he, o kategorinin arasındasın. Yaş kireşirem. Kireşirem ama uşakların işin var diyen görün. Bakırsan bunları görsen o 43'te düştüm yavaş yavaş 30'a. Allah hayır versin. Ama senin yaşın benden yaşlı olsaydı, sana direkt her diyerdim. Turala da her demiş hem hem ilerleyen Roza Hanım biz de olarak alacağım gelin. Biz de olarak ne olur ki? Biz haricde falan. Allah fıkaçı kalkın. He ne olur? Kadın alayım. Hiç o boyda bizim mesafemiz yok. Çok maraklı. Yani kalkın. Ben fıkaçı değilim. Ben fıkaçı değilim. Ama sizi çok seviyorum. Ben de sizi ne yenilik var sende? Çünkü son zamanlar işleyirsen Efrin öncesi de dedin ki mahnılar var. Bir müddet dayanmıştım. Hem biraz hastalanmıştım hem de biraz... Bu yine şükürler olsun balaca fasiye. Bir ara 7 yıl dayanmıştı. Ha o hiç. Ha, biraz... O 7 yıllık bir fasiye. Bu yine öyle fasiyelerden değil Allah'a şükür. Biraz dayanmıştım hem giyimime falan stilime biraz el gezdirirdim ki her şey kaydasında olsun ama bu defa çok böyle mühteşem hazırlıklar gedir. İnşallah Devam edeceğim, rekslerle falan, şovlar falan. Aa, şovlar çok yaraşır sana. Artık verilişlere istedim ki çok mühteşem şovlarla katılım. İlki bir de olacak. Benim planlarım var. Rekslerle falan her şey böyle maraqlı. Ümumiyyətlə, mən bir söz deyim, elə ifaçılar var ki, biraz açıq-açıq olarak çok önem verirler. O da olan öz şahsi fikirdir. Mən de elə kliplerim var ki, məsəl üçün, ateşdə böğründən belə ayağa kimi kəsik ilk mən giymişdim. İndi onda da mənə hamı daşqalağa atdırdı. İndi hamı real həyatları giyinir. Bəli. Hamı giyinir. Yani, hamı giyinir. Müğənni seçilməlidir də məncə. Sadəcə bir şey var da. Geyiminin. Eyni şeyi 10 nəfər geyinə bilər. Birində bir tam fərqli görünə bilər. Bəli, bəli. Onun da gözə çarpmır. İndi biz neyiniyək ki bizdə hər bir balaca açıqlıq çox böyük rezonans doğurur. Amma sən o ifaçılardan sanki onları hamısını qorumğan. Sən görünməsən də, sadəcə səsin duyulsa da sevilirsən. Çox sağ ol. Həmin doğrudan sənətində var. Doğrudan da səni tanıdığım ilk gündən bugünkü minaya çox dəyişiklik var və çox yaxşı mənada sənətə daha artıq üstünlük verirsən. İfaların çətinliyinə. O da bir dönəm idi, düşünürəm. Lazım idi. Çıcıqlıq. Müğənni üçün o da bir PR-dı, gündəmdi. Amma bəlkə də səs idi, amma ki lazım idi. Yox, nə biricisən sən? Tərəzi. Hədə, öndə tərəzilər dirəşirək adamlar. Yəni, o yenə də deyəcək ki, lazım. Amma özü də deyir ki, lazım deyil. No, doğrudan da
təzə layihələrini sevə-sevə gözləyirəm. Bilirəm ki, maraqlı olacaq. Hər zaman dəstək olmuşsunuz mənə. Canımsan. Çox təşəkkür edirəm. Canımsan. Biz ayrı televiziyası olaraq, Rəşad müəllim, bizim prodüserlarımız hər zaman sənə hörmətlə yanaşırlar. Hər zaman gözəl təqdimat edirsiniz. Buna görə də təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Rəşad müəllimi də salamlayıram burdan. Çox sağ olun. Hər zaman gənclərə dəstək olursunuz. Minnətdaram. Ümumiyyətlə, Rəşad müəllim hər bir gəncə dəstək edir. Həyatım, bu təzə klip var, ha? Gecə səhərə kimi zəng elədim. Haradasın həyatım, dedim, klip çəkilişində gələcəm. Həyatım, bu təlaşdədir. Çox maraqlı bir işdir, çox maraqlı bir layihədir. Əslində, indi ola bilər ki, mahnının sözlərindən düşünürlər ki, bu bir reklamdır, bir PR-dır, anti-PR-dır. Yox, elə deyil. Zatən bizim qarifiyyələrimiz var və zatən bizim tanınmış insanlarımız var. Nisa xanım, Qasımova qarifiyyə sənətkarımız, bir siqarayla söhbəti mahnısı var. Aygün xanım Kazımova. Vaxtında ifaylar Mir Yusifdə var. Bir çox ifaçılarda mənə elə gəlir ki, gənclər üçün disko tipində bu mahnı elə yerinə çıxır. Klip nədən bəhs edir? Mən isə ilk növbədə istəyirsiniz mahnıdan danışım. Bu mahnı 2013-cü ildən bəri yazılıb və gözlənilib. Mövzu əslində mahnının mövzusu bir yaşanmış eşq acısından depressiyaya keçirdən bir insandan bəhs edilir. Yəni, sözlər buna aiddir. Axırda çıxırmı depressiyadan? Bir dənə mən onu deyim. Sonda klipdə də izləyən insanlar görəcək ki, özlə necə çıxır? Çıxır, ha, ha, rahat çıxır. Necə çıxır? Yəni... Onu mən depressiyadan çıxardacaq, bu mahnı edəm. Gecə mən gəlib çəkilməliyim. Sadəcə çəkilişlərimiz ardı-ardına olduğu üçün və Kanal S ekibini, uşaqlarımızı salamlayıram. Mükəmməlsiniz, belə də davam edək. O işdə də biraz çoxluq təşkil edin, gələ bilim, amma söz vermişəm. Doğrudan da bir duet ifa eləsəz, doğrudan da lirik bir duet ifa eləsəz, sənin obrazına çəkəcəyim adam var, sənin obrazına özüm çəkiləcəm, zarafat eləmirəm. Klipinizi də sizə hədiyə edəcəm. Bax, indi artıq bir neçə günə Turalın Möcüzə Qadın mahnısı şığızı görəcək. Yəni o mahnı... İnşallah. Tural da bizim dostumuzdur. Ona uğurlar arzuluyuruq. Həm sənətində, kariyerasında, həm insan kimi, həm... Bir ifaçı kimi, çox istedatlı bir dostumuzdur. O gözəl olması, yəni mən onu sevəməzdim ki. Gözəl səsli insanları seviyorum hep. Mahnı artıq hazırdır, hətta. Mahnını təzən oxudum Turala. Dedi ki, Rozxan, artıq mən o mahnını başqa cürə hiss edirəm. Təzən oxusam nasıl olur? Dedim, gözəl olur. Və klipi yeni ifaya, yəni klipdəki ifa tam fərqlidir, tam gözəl. Amma aranjman eynidir, aranjmana dəymədik. Hər halda ki, bir neçə günə təqdim edəcəm sizə, baxarsın. O da ekskluzivdir, o da burada olmalı. Arif Səlimovun musiqisi. Möcüzə qadın. Peki, canlı bir damcı oxuyasınız. Sən demə dünyada belə insanlar varmış. Qəlbində dərdi olsa da hamıdan gizlədər o. Səni gördüyüm günlə adını dəyişmişəm. Adını qoymuşam sənin möcüzə qadın. Dərdini, qəmini gizlətmisən hamıdan qadın. Bircə dəfə gözlərində sənin yaş görmədim. Sən necə dözmüsən söylə, yalan eşq acısına. Adını qoymuşam möcüzə qadın. Dərdini, qəmini gizlətmisən hamıdan qadın. Bircə dəfə gözlərində sənin yaş görmədim. Sən necə dözmüsən söylə, yalan eşq acısına. Adını qoymuşam sənin möcüzə qadın. Sən bir sirsən, sehirsən, sənə canım fədadır. Kim səni sevsə qadın, dünyası dəyişər. Kim ağlatsa səni, yanar dünyası yanar. Adını qoymuşam səni möcüzə qadın, möcüzə qadın, möcüzə qadın.
adını koymuşam möcüze kadın, möcüze kadın, möcüze kadın, adını koydum. Çok sağ olun, çok sağ olun. Bu mahnını benim için okuyarsın bir gün. Gözümüz. Çok sevdiğim mahnıdır. Düetiniz alınmadı, gidebilirsin. Biz siz niye alınmadı? Çünkü ben biraz sen, başka milizmalarınız. Çünkü niye tendemiz alınmır? Sen Yunan'a gelirsen. Mahnı da şeydi ya. Bir de mahnı baş ayağı biraz çok çatın mahnıdır. Ama 3-4 ipaçı var. 3-4 ipaçı belgeli belgeli okuyor. İndi mesela Elvin bu dakika ne gayret ne okusun tamam farklı farklı okuyor. Ha, yani obraz olarak başka cür. Biraz. Ama sen bende, ben sende Ebru'nu seviyorum. Ama Tural dostumuz misal için hakikaten de çok güzel. Ayrıcasına, ayrı üreyle, ayrı melizmalarla ama çok güzel. Çok beşe gelcasına. Teşekkür ederim Tural. Teşekkür ederim. Ayaz mı? Sesine güvvet. Sesine güvvet. Gözüm Ayaz benim. Ha, onu gördü. Sen ip ailesin o zaman tam farklı çıkacak. Şimdi biz de gerek seninle bilen kişilere ait mahnı. Okuyalım. Oh, Eliye bu dönem... Kılıçtan zaten görsün, klipte zaten oynasın. Reklamlardan gayetti, reklamların gayet dışı tam vaktiydi. Yaman gülüp diyersin sana. Biz buradan geliriz stüdyoya çünkü bize klip söz vermişsiniz. Bizim evet, o su danıştı. Ben kompliment gözlüyorum. Adını koymuşam möcüze kadın. Tamam ya. Bela alalım, kamerayla bela alalım. Bu alkışlar zaten hiç de meğer fayda göstermiyor. Bir göze mahnı alalım senden. Ne ifade edeceksin? Sene varam, sizin sevdiğiniz. Bu arada sene varamı okuyorum ve bunu qeyd etməliyəm ki, bəli, Roza xanımla bizim videomuz sosial şəbəkələrdə çox popüler oldu. Ama o hemen o xanımın sesi, düzdür, Roza xanımın o aktyorluq qabiliyyətindən çoxu düşündü əslində ki, siz ifa edəmsiniz. Yani, o xanım bugün gələcək, o fragmenti ifa edəmək. O xanım, o xanım. Demə kimdir? O xanım. Demə, gələcək. Yaxşı. Ama sənə bir dənə söz deyim, o videonu mənə belki bir 50 nəfər adam attı. Çok gündemdeydi. İlk defa de hayatımda benim yüzümde olan her hansı bir hassaslığı qeyd edip attılar. Yani ben bilmirdim benim yüzümde öyle güzelliği var. Sen de mesela o mahnın o gidiyor ben hoş dersin bahsettim. Ben yüzüm açılır yani böyle de plastik emeliyat falan. O sadece ben sizi seviyorum yani. O mahnını ifade zaten hemen o mahnını ifade olanı öyle bilen benim için okudu. Bilende ki orada okuyan kız kimdi? Ümumiyetle bunu sevdim. Zehne sende. Reklamlardan belə qayıtdı, mən də sənlə varam biləsən. Bu gözəl mahnıya görə təşəkkür edirəm. Mina, mən bu yaxından bildim ki, o ərəb dilindədir. Ərəb dilindədir. Onu Elvin oxuturub mənə bu arada. Cümlələri sən oxumursan. Bəli. O zaten səni sevirdim bilirsən. Ondan sonra Elvinə yazdım ki, ya yo baca, mən onu çox sevirdim. İndi vuruldum. Sən bir dənə ərəb dilində mahnı oxu. Fikirləşirəm aklımda. Deməli, Habibi. Nensə kimi. Yaraşar mı? Məndə libaslar var, o ərəb paltarı, necə deyirlər, ax, da üzük deyirik, da kalçosunda kimi var, yəni verə bilərəm sizə. Çox sağ olun. Yaxşı bir. Klipini mən çəkərəm. Siz ümumiyyətlə bilsəz ki, Rozu xanım, necə ekspront olaraq onu, yəni Mina xanım gəldi ifa etdi, gecə saatları idi. Bəli. Və biz Mina, biz bu mahnını ifa edən zaman əslində son o hissəsini tək ifa edirdim. Bizim gözəl aranjumançımız Elvin İmanovu salamlayırıq buradan. Elvin İmanov mahnını hazır etdi, dedim, burada nəsə çatışmır. Bura bir şirin bir səs lazımdır. Və ilk ağlımıza hər ikimizin də Mina xanımın səsi. Çünki həqiqətən çox, həm özü çox gözəl, mən ona Cicik xanım deyirəm, həm özü Cicik xanımdır. Patrişko. Eynən, həm səsi çox gözəl. Patrişko var, patrişko. Sağ olun. Möhtəşəm, möhtəşəm, möhtəşəm. İfalarınız möhtəşəm, istəyirəm. O da dedim, sen de işleyeceğim, sen de o tərpənmədim. Bir de özen görmedim ki, aile, sana gelin, gelin mahnı eriye falan. Nerede yoktu? Ben de gördüm, yoktu. Götürdüm Tural, dedim ki, Tural, Tural hiç onun yanında olsun. Tural da gidim qabağa. Bir de gözlüğünde siz böyle çıkır ki, benimle işlemiyorsunuz ha? Yok, işleyirim ben seni. Sen burası... Siz ne yaxşı, Tural, Everest, ben size bir şey diyeyim, açıkçası, veriliş fasitəsindən demək istəyirəm. Aslında biz, bizim işbirliğimiz var, daha indi biz, Roza xanım, hər zaman mənə dəstək olub və bundan sonra da onu vurğulayıb da edəcəkdim. Amma həm də bizim işlədiyimiz Şahin Cavadsoy da var. Şahin bizim menecerimiz. Onu ötürük.
Efede de gözləyirəm də bir dəfə vaxt eləyim də. Hə. Yəni onun buna heç bir dəxli yoxdur. Şahin, Roza xanım, mən sizin hamınızı eyni dərəcədə. Sən bilirsən ki biz 20 ildir Şahinlə dostuq. Mən biz Şahinlə ilk addımlarımızı bir atmışıq. Mən sizə bir şey deyim. Ümumiyyətlə mən demək olar ki son 2 ilə qədər tək işlərimi görmüşəm. Hər zaman tək görmüşəm. Sadəcə o xasiyyət, bax sizdə də o xasiyyət var Roza xanım. Necə varsınızsa eləsiniz və bir də ki sizə güvənmək olur. Çox təşəkkür canım. Eyni elə insan da mənim həyatımda Şahin Cavadsoy oldu ki. Sən ayrı yeri girmişdin, gəldin Şahinə keçdin. Yəni nə demək istəyirdin? Yox, onu sadəcə nəsə ürəyimdən keçdi onu demək ki. Güzel, həqiqətən Şahin Cavadsoy mənim həyatımda peşəkar jurnalist, güvəndiyim və işini də çox sevdiyim bir dostum və belə deyim, hətta ailəvi dostumdur. Amma Roza xanım siz də uzağa getmirsiniz. Hə, Roza xanım nə istəyir? Roza xanım indi deyir ki, Turalı tapdıq, evini itirdik. Elə çıxdı. Yox, elə demədim. Dedim ki, mən sənə dedim ki, mən sən PR eləyirəm, nə istəyirəm eləyirəm də. Amma mən axı bilirsiniz xasiyyətim, heç vaxt. Hə, sən də yığmadın. Mən də Şahinlə məsləhətləşdim. Qəşətən gecə yarın ömrəni yığandan gəl. Sənə ehtiyacım var. Mən də Şahinə yığdım ki, Şahin nə lazımdırsa da eləyir. O da dedi klip falan mahnı. Mən də gördüm ki, sən yoxsan. Neyim? Tural gəlmişdi efirə qonaq. Qulaq astım, dedim Tural gəl bərabər çalışaq. İndi sizin janınız da başqadır da. Sən toyaq mənlə başına nəyə getməyirsən? Üstümə gəlməyin anamam, beni mən gibi sevmedi bilirim. Bu səfər də yalancı ben olamam, seni bir kalemde rezil ederim. Üstümə gəlməyin anamam, beni mən gibi sevmedi bilirim. Yalancı ben olamam, seni bir kalemde rezil ederim. Korkuyorum sana aşktan söz etmeye, inatçıyım. Ay bravo. Ne diyorsun indi? Super. Çok güzel. Sen benden olmaya. Güzel yeter. Senin de gözün yetmez. Biz belə çıxır ki Roza xanıma indi mahnılar uyğunlaşdırıb Roza xanımın könlünü alırıq da seçimi. Bunlar mahnı ilə savaşırlar. Görəmedik ki. Hə, görək kim udacaq. Seni benden almaya. Senin de gücün yetmez. Şu yaralı kalbime senin de sözün geçmez. Anlamasan da beni, dinlemesen de olur. Başkasını sevemem. Saçmalama ne olur. Anılar kilitlemiş sana, resimler delil gibi bana. Allah'ım da şahit buna. Gel içimden seni arzalar, kolaysa sen unutsalar. Yazıklar olsun bana. Gözüm arkada kaldı, canım sıkıldı, çabuk gel. Tadın kalmadı, hemen gel. Ay, sen gittiğinde gözüm arkada kaldı.
canım sıkıldı çabuk gel. Tadım kalmadı hemen gel. Birkaç gün içinde dön ne olur. Birkaç gün içinde dön ne olur. Bravo. Bıraktığım gibi buradayım. Yalnız değilsin yanındayım. Tut elimi tut yanındayım. Yalnız değilsin canındayım. Birkaç gün içinde dön ne olur. Birkaç gün içinde dön ne olur. Ay sevgilim, gel sevgilim, bilirsen ki seni seviyorum. Sağlamken beni hasta etti. İndi niye bana gülürsen? Ay sevgili, can sevgili, bilirsen ki seni seviyorum. Teşekkür ederim. Demeli elim bak. Hoca artık bildiği üç rəqib var ha. Yok yok. Mina, qıraqdan bir jüri kimi qiymət verirsən. Roza xanımı ancaq kimi yaratmaq. Mina'nın ne işi salırsın? Ne bileyim valla. Zarafat bir yana biz tabii ki. Mən gönül işlerine karışamam. Bunlar hamısı tabii ki bir zarafatdır. Tabii ki. Doğrudan sizi her birinizi ayrı olarak çok sevirəm. Yaşı ki varımsınız. Biz de sizi hamısı. Deyirik, gülürük. Zaten sənət yoldaşlarımın hamısının yanındayım. Sevgim olarak sonsuzdur. Əkbər, Tural, Everest. Erişsən, Turalım, en çok beni gören sensin ha. 7-24 demek olarak yanımda sen. Roza Hanım, bu arada Tural'dan danıştık. Siz bilirsiniz ki Tural'ın ilk Bakı'da konserti bizim ikimizin eyni konsertimiz olmuştu. Elvin Babazade Tural Everest, 2015-ci ildə. 2015-ci Bəli, o vaxt ilk dəfə Tural Bakı'ya gelmişti və biz bir yerdə, o zamandan da dostluğumuz devam edir. Sizin efirdə gördüm, həqiqətən də çox sevindim. Aha, bizim efirdən sonra da Tasatsal Medyada her yerdə Tural görüyoruz. Amma ki Roza Hanım'a Tural o etiraflarını... Canım gözüm, 12'si gəlir Allah kösü, hamımız beraber görürüz. Şehri hamur beraber oturarım. Geçen seferki o musikili gece yaşattılar. Ki Tural bir arada. Sen de onlara koşulsun. Minan'ı da davet edelim. Sen de davet edeceğim. Hadi gelin. İnşallah. Doğrudan gençlerimiz, doğrudan sen de insanlarımız mükemmel. He, gel kaydak senin o Hollywood maceralarına. Niye bəs Bakı'ya geri dönüş ettin? Açığı orada inandırım sizi biraz benim önemli olmasın. Bir çox insanların, bir çox dünyada, dünya əhalisinin aktorlarını belə təsəvvür eləməyəcəyi dərəcədə büyük bir səhnələr gördüm. Və İvan Naçabak kimi motivatordan belə dərs aldım. Yəni, məlum məsələdir ki, orada büyük bir pullardan söhbət gedir. Hətta mən ödənişin deyim sizə. Yəni, İvan Naçabak elə bir şəxsdir ki, Jim Carrey, Brad Pitt, Charlize Theron kimi Hollywood aktorları Oscar almağına belə namizəd olan bir şəxsdir. Və ondan sonra kaskadörlük kursları keçdim. Bundan önce sual verdim, elə başımız sevgiyə, mevgiyə qalışdı da qaldı ortalıqda. Sən həm də profesional idmançısan. Bəli. Tekvando üzərində gedirsən. Bəli. Və... Nunchaki. Aha. Gətirməmsin hə, Nunchaki. Niyə? Bax, mən musiqiçilər gəlir, bura ailəsindən gəlir.
ifaçılar səsiylə gəlsən, gətirdim də bunu çak-çak-çak eləyərdim, onu baxardım da. İnşallah onu yəqin ki, növbəti verilişlərdə mən sizə xüsusi bir... Özə qoçdu da, özə öncünü qoydu ki, növbəti verilişdə gördük, burada romantika zat var. İndi gələn həftə də bu eşkə yalan edəcək, baxaraq edəcək. Həndə deyəcək ki, aşkım nəridirsin, deyəcəm, Muçaka, onun adı nədir? Nunchaki. Nunchaki. Deyəcəm, Nunchakini gətir, aşkım, gətir. Nunchakidən o hansı ki, Bruce Lee görmüşsünüz, stolsu tenis oynuyor. İnşallah, belə deyək, elə bir şey fikirləşərik. Qeyradı bir şey səhnəcik qurarıq ki, burada yəni o tərzə... Bizim pilərdə kimdən oynayacaqsan o stol üstü tenisi, kimdən istəyirsən, onu təşkil edəyəm? Yox, mənim tanışım var, o tenis müəllimidir, onunla birlikdə bir şeylə fikirləşə bilərik. Olar, telefonundan qara kəmərim var, mənim də evdə varımdır qara kəmər. Sənki fərqlidir, sənki idmandan da mənimki belə qeym üçündür. Onu nə zaman qazanmışsan? Taqvadan qara kəməri uzun illər əvvəl, əslində açığı mən taekwondan məşğul olmuşam, amma belə deyək, yaxşı bir yerlərim, nəzərə çarpacaq tərzədə bir yerlərim yoxdur, ancaq onu sizə deyə bilərəm ki, özümü, məlum məsələdir ki, aktor daima özünü formada saxlamalıdır, xüsusilə belə deyək, ciddi rollar oynayan aktorlar, o mənə çox kimi eləyib. Məsələn, mən dəfələrlə olub, biraz əvvəl gördüyünüz kriminal, döyük səhnələrində, döyükçü kimi rollarda çox köməkli formada qalmağa. Məsələn, səhər qatışıdır, evdə olsun, məşqdir, zalda olsun, nunçakidir. Yəni, o nunçakidə biraz sürət tələb eləyən bir şeydir. Ona görə daima özümü formada saxlayıram. İnşallah, yəqin ki, özün göstərər bunlar. Bəşim, Mel Gibson nətər oğlandı? Bəlkə fikrimi dəyişdim bu hamısını. Yola salım, getdim Mel Gibson'ın yanına. Ne fikirəşdi şu an? Elin, elin sana. Necə də kolaymış. Kolay da özü, indi bu yaxından boşandı. Biraz əvvəl... Necə idi biraz əvvəl boşandı? Yox, yox. Əslində, onlar, mən onunla şəxsi söhbət edəndə yenə biraz əvvəl dediyim kimi, əlimdə fakt yoxdur, sübut edəyim ki, biz birlikdə işimiz olub, amma məsələ ondadır ki, onlar maraqlıdırlar Azərbaycandan bir geyişə. Sən mənim şəkillərimi göndər oraya. Gelişdə zaten mən ondan, I love you, Mel Gibson falan deyim, sən göndər onu, belə deyicə elə verəcək, sevirəm onu, deyicə tənd edəcək. Təsəvvür edin də, Mel Gibson çıxır türkçə başlayır Roza xanımını oxumağa, baş böylə bitəməz. Ya da, Roza xanım arxa fonda. Sevgilim. Mel yoxdur ki burada. Məni anladırsınız, hə? Yox, burada misal üçün. Hədə bu qarabala kimdir? Bu Yuri Boykadır. Scott Atkins. Bunu xoşlamıram. O dədədir, yaxşıdır. Xoşum getdi ondan. O sırf Yapon Samuraydı. Amma çox, yəni... Bunu yəqin tanıyırsınız. Bu çox sevdiyim bir Ukrayna müğənnisi. Tina Karol. Tina Karol. Mel Gibson'a şəkil yoxsa bunları yıxışdır, gəlibimə xarab eləməyim. Bu Robert Hammond Patrick'dir. Terminator 2 Daşvasnigar'ın düşməni quruxşun rolunda. Amma qocalı və bunun cavanını xoşdurdum mən. Nifrət edirdim, xoşdurdum nətəni nifrət edirdim ki, yaxşı bacarlar rolunu, ondan zəhləm gedirdi. Valla, o uşaqdan xoşum gəlir. Amma görün, yəni həqiqətən o insanlara çıxmaq da elə bilə şey deyil. Güzel, gələn səfə etirə gəlmək istəyirsən, Mel Gibson'dan danış sonra. İnşallah. Mina, onların hamısını boş verəlim. Güzel bir ifa. Tamam. Ritmik, bəlkə bir az simiklərimizi tərpətdik. Mel də gözləsin, fikirləşirəm mən. Buyur.
küstürmeye belə eşkin halı bilmeli qədrin. Bura soyuq ve alırlı, səni artık kirovlu. Həlim ol bu gecə ələlə verib gedə heçkə doğru. Denizin istisi vay vay, bana küleği vurur vay vay, küleği dondurur vay vay. Vay vay, biraz yakın gelsem vay vay, ben öpüşürsem vay vay. Abo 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 abo. We'll be right back.
da da da. Yani sen verilmiş kedir hala. Çesna. Çesna. Bravo, bravo. Biz yani da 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 dam, da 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 dam. Bu aslında... Yani imkanım olsaydı... Oynayardık bir tarz istiyorum. Bu aslında papuri olarak sözsüz olmalıydı bu manı. Prost da. Ha ba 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 ba. Biz bana biraz söz kattık ki çok deli. Çok güzel aldınız. Papuri, disco papuri vokalist olmalıydı ama bunlar söz kattık. Seviyorum da sizin her ikinizi. Biz de sizi. Biz de sizi seviyoruz. Çünkü doğrudan bu gençler görmen lazımdı. Onlar yaratıcıdılar ve peşekarlar. 5 yıl sonra sen başka yerlerde görüyorum. Seni hiç, seni neyse büyüğüm. Biraz sen danış konuştuklarından ileride gelen biraz böyle biraz elle elleye kaldı değil mi? Ama çok çekmez yani. Bu da benim halçılık aldı. Sizden bir gizliğim yoktu biliyorsun. Ozan Hanım, laf pahalılığım tuttu uşaklara. Ne dedin? Laf pahalılığım tuttu uşaklara. Sen hiç, sen de indi bak yeri gelmişken sesini çıkarttın, sana bir sual vereyim. Elvin'le gayet tık reklamlardan. Tam vaktimde. Ama buradan bir Serdar şaka makaleleri yeni saatlere yazıldı. Ama buradan doğrudan diyelim. Her birinizi hakikaten severim. Kararımı da vermişim. Yakın zamanlarda bileceksiniz. Yani bilersiniz. Görüşende bakışlar, bakışlar, ya, bakışlar. Doğrudan ha. 20 güne kararımı bileceksiniz. Yeri yerinden oynayacak. Yani. Nece keçti veriliş? Söhbet evlilik kararımızdan geldi. Bəli, bəli. Mızdan, mızdanı da qoydu evlilik kararımızdan. Yani mızdanı mən deyəcəm. 20 günə də yəqin bir 4 namizə çıxar. Qaqam, qaqam deyəsən. Hayal mənim. Gedək buralarda qadaya. Ağırda mənə qalan sən olasın sən. Sən oldun, sən oldun. Güman gelin sən oldun. Sen, sağ ol. Şey, beşincidir, sen beşincisin. Mel Gibson dördüncidir, düz diye. Hadi hadi, boş ver, sen gitar koy. Eğlendiniz mi? Hoş oldu mu size? Nece oldu? Cazı verin, daha mən bir teşekkür edeyim. Hansı ki sizden birlikte işleyir. Hakikaten kapılarınızı, özümüzü açtınız. Yani aslında ben bir neçə ildə Azərbaycandayam. Çox əlləşdim, vuruşdum televiziyaya düşmək üçün. Aslında sizin gördükləriniz mənim işlərim çox kiçik bir hissəsidir. Əslində və... şahəli danışmadı. İndi ciddiyyətə varsa şahəli danışmadı. Doğrudan da çox istedadlı, çox profesional aktyordur. Mənə elə gəlir, hətta hər hansı bir filmlərdə, seriallarda rol belə olmasa da bu insanın o böyük səhnə alanlarında gördüklərindən faydalanmaq mütləqdir. Bir ekspert kimi, döyüş səhnələrində mütləqdir, bir ekspert kimi. Mən elə gəlir yavaş-yavaş, artıq biz opera baletdən o qədər danışdı ki, artıq gənc leylilər, məcnunlar gəldi. İndi kinoda bəlkə biraz danışaq ki, orada da bir gənclərə və peşkarlara yer ayrılsın. Xırda para seriallar qazanc naminə olmasın. Qazanc da olsun, amma gözəl işlər də olsun profesional, hansı ki dünya standartlarına çıxarda biləcək işlər. Hansı ki bu gördüklərim var, onlar eynən Azərbaycanla birgə işə maraqlıdırlar. Misalsın, biraz əvvəl siz dediniz, mənə bir çox Hollywood aktorları var ki, onlar Azərbaycan haqqında məlumat verəndə onlar deyirlər, what's mean Azərbaycan, yəni hətta Azərbaycan nə olduğunu bilmədilər. Amma Mel Gibson, misalsın dediniz, onlar hətta Mel Gibson özü Azərbaycan təbiəti haqqında mənə, hansı ki Azərbaycanın olan dostları, tanışları ona videolar göndərib, yəni burada yaxşı çəkilişlər eləmək olar filan bəhmən. Yəni bu kimi haqqı, bu haqda mənə məlumat verdi. Açığı mən onunla qürur hissə duydum ki, Azərbaycanı tanıyır və eyni zamanda nəinki Mel Gibson, misalsın siz məlum məsələdir ki, Robert De Niro, Allah rəhmət eləsin, Ağar Məmmədxanlı Azərbaycan haqqında böyük məlumat verib, Robert De Niro bizim təsəvvür etdiyimizdən də qat-qat üstün aktyordur. Yəni onlar belə maraqlıdırlar Azərbaycanla birgə işə. Yetər ki Azərbaycan addım atsın. İnşallah da olar. Təşəkkür edirəm sənə. İnşallah irəli həftələr sən yeni dəvət edəcəm. Eli, üzüm 14 lirazmir biləsən. Daha mı üçün deyirəm? De. Necə oldu veriliş? Hər zaman fərqli-fərqli olur əslində bizim efirlərimiz səndən. Hə, bu dəfə daha enerjili idi, amma... Daha romantik. Daha... Daha romantik. Sadəcə olaraq bir şey düşünürəm. Düşünürəm ki, mən necə edim ki, Roza xanıma rəqib, mənə rəqib çıxanlar olmasın Roza xanımla bağlı. Yəni, sən də qaqa ciddi dedin ki, haydır o qada qalım, atan. Var, təbii ki, hamısı bir zarafat. Roza xanım, təşəkkür edirəm. Var ol canım. Dəvətiniz üçün. ARB kanalına təşəkkürümüzü bildiririk ki.
həqiqətən istedada önəm verirlər, həqiqətən qərəzsiz yanaşırlar. Bəli. Bəli. Və inşallah ki, bir aydan sonra, biz bir aydan bir görüşürük də, yenidən tam vaxtıdır verilişində, artıq Roza xanımla mənim qanımızı görəcəksiniz. Mina, sən canım. Mən sizin enerjinizə bayılıram. Həqiqətən, hər verilişdə daha çox, yəni çox istəyirəm sizi. Verilişiniz həqiqətən çox gözəl keçdi bugün, pozitiv dolu. Minnətdaram ki, hər dəfə dəstək olursunuz, çağırırsınız məni. Mənə böyük stimul verirsiniz. Sən, daha çox çalışmağa çalışıyorsun. Keçən zəvə daha gün bəylərin repertuarından canlı-canlı oxudum. Bütün sosial mediada bəli, gündəm bəli, oldu. Çünki sənin mükəmməl səsin var. Bugün elə sən ifanın bitirirəm proqramı. Sizinlə görüşəcəm. Bizi qaçırmayın. Sizi çox sevirəm. Amma bugünlük bu qədər. Roza xanım. Ay can. Sosial şəbəkədə gəlin belə bir soru keçirdik. Ən çox kim yaraşır sizə? Qoy onlar desinlər. Bəlkə şubi tako izləyəliyiz. Sən qadan, sən mənim başıma niyə onu açırsan? Sən o 5 dəfə yaşı Mel Gibson da sağlıq o siyahıya. Ruslan, Ruslan bizim Ruslan'a mövzudur. Ya Ruslan, bax da gör kim yaraşır. Sosial sorğu keçir. Roza və onun 5 namizədi. Səni qoyaq spisika qaqaş yoxsa yox. Ürəyiniz necəsi deyir. Ürəyiniz necəsi. Bugün sizinlə ayrılıram, elə bir fikirləşəcəm. Amma görüşməyə ümidli, sizi sevirəm. Sən mənə canına sarıla öpüşüm ver istədən dudağın nəfəsin gülüsün ver bir gəl Saçıma, makyajıma görə isə hər zaman olduğu kimi Cəlalinə, zabitəyə təşəkkür edirəm.